Bugün itkin düşmüş əsgər və zabitlərin ailələri 11 aydır ki, onlardan xəbər ala bilmədiklərini və bunun üçün heç bir dövlət tədbiri görülmədiyini bildirərək prezident aparatı qarşısında etiraz aksiyası keçirməyə cəhd ediblər. Lakin polis əməkdaşları şikayətçi valideynləri və çəkiliş aparan jurnalistləri ərazidən uzaqlaşdırıblar. Sizden xahiş edirəm. Xahiş edirəm sizden artıq verəcək. Keçin zəhmət olmaz sonra. Xahiş edirəm sizden. Hanım, xahiş edirəm, keçin ona. Hanım, xahiş edirəm, hanımlar. Keçin zəhmət olmaz. Hanım, keçin ona. Keçin, xahiş, saxlamayın. Keçin, xahiş edirəm. Zəhmət olmaz. Zəhmət olmaz. Zəhmət olmaz. Hadi başla da başla ne yaşıyorsun? Başla. Əzizləyicilər, hazırda 44 günlük müharibə zamanı itkin düşmüş zabit və əsgərlərin valideynləri prezident administrasiyasının qarşısında aksiya etməyə cəhd edir. Deməli, burada valideynlərə hazırda imkan vermirlər. Kesin oraya yaklaşmak zorunda. Zahmet olmaz. Kesin oraya. İnzivatı bin olmaz. Kesin aşağıda taşı kelimeyi olmaz. Sağ olun. Sağ olun. Demir akı koyun. Tut hele. Ne vakta koyarlar onda da seçersin. Hele de tut. Kesin. Prezident aparatın qarşısı hansı qanunla kəndindən şikayət edirəm. Mən hələ də dərk edirəm. Burada var, var ikisi var. Nə var burada qoruyucu? Var ikisi var. Telefon uzadın üstünə ikisi var. Şəkil çəkmək. Nə var ki, qanlı bir rəzim. Yox, yox, çox da. 37 dur, var. Yox, var. Burada yox, oran çəkmək. Yoxdur. Park da artık bura parkın arazisidir. Yok bura park. Ne eldelerdi siz koymadınız? Ne hazırda gördüğünüz kimi çekilişe icazə verilmedi. Bildirirler ki bura prezident aparatının administrasiyanın karşısı olduğu için hiçbir icazə verilmiyor çekilişe. Çekilişe devam edebilir. Tələsmə, elə çək biraz, qoy qalsın. Elə də tut. Əzizləyicilər, biz prezident administrasiyasının qarşısında yığışan, deməli, müharibə zamanı itkin düşmüş, şəhid olmuş şəxslərin valideynləri hazırda prezident administrasiyasının qarşısına yığılıb, lakin əraziyə çox xeyli sayda polis qüvvələri yeridilib, nə valideynlərin nə isə bizim ümumiyyətlə həmin əraziyə keçməyə qadağan ediblər. Heç valideynlərə də imkan yaradılmır ki, bu əraziyə gəlib burada sözlərini deyələr. Saxlama, nə saxlırsan? Nə edir? Səsini düşün almışsan. Bəşə gəldilər. Allah razı olsun. Yaxşı, yeni kölgəyə gətirdik. Kölgə də bura. Kölgə xanım, zəhmət olun. Zəhmət olun, bura gətirsin. Zəhmət olsun, arxaya çəkilin. İnşallah, istiqamət verin. Keçin arxaya. Keçin arxaya, xanım, zəhmət olsun. Keçin, buyur, keçin. Keçin, keçin arxada durun ki, orada gözləyin.